بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد الله الله سلام olsun Biraz bundan öncə bir qardaşımız bir nəfərin səs yazısını göndərib. Səs yazısında belə bir sual ünvanlanır. Sualda kəsər ki Necə olur ki bir vaxtlar Zeynəb bint Cahş radiyallahu anha peyğəmbərimizin sallallahu əleyhi və səlləmin zövcəsi Bir vaxtlar Zeyd ibn Harisanın yoldaşı idi. Sonralar, yəni bildiyiniz kimi ayədə keçir Əhzab surəsinin 37-ci ayəsində düz də danışan adam 36-cı ayə deyir, amma əslində ayə 37-ci ayədir. Sonradan bu həmin bu surənin 6-cı ayəsində Allah subhənu və təala buyurur ki: "Peyğəmbərin zövcləri sallallahu əleyhi və səlləmin möminlərin analarıdır." Peygəmbərin özləəri möminlərin analarıdır. <laughs> sual verən adam soruşur ki, yəni burada ziddiyyət yoxdurmu? Bir vaxtlar Zeyd'in yoldaşı idi, sonradan da necə onun anası ola bilər? Bilirsiniz, yəni Zeyd ibn Hərisə radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləmin oğulluğu idi. Oğlu yox, oğulluğu, çox adam bunu səhv alır. Belə bir sual verir, deyir ki, məgər burada ziddiyyət yoxdurmu? Və ya xod, yəni ola bilərmi ki, Allah Sübhana və Taala belə bir səfə yol versin hər şey, yəni onun dilindən deyirəm. E, yəni Allah hidayət versin. Görünür ki, o adam şəriə elmlərdən e, yəni xəbəri yoxdur. Ona görə bu cür nə sual verir. Amma bir, bir şey olmaz, yəni onun haqqıdır. Ola bilsin ki, öyrənmək üçün soruşur. Soruşur öyrənmək üçün və ya xod ona məsələ qaranlıq qalıb ki, bu nə cür ola bilər? Cavab olaraq <coughs> Bir neçə cavab verəcəm Allahın izniylə bu məsələyə bağlı. İnşallaharaq bilmək lazımdır ki nəinki Allahın kitabında hüquqla İslam dinində heç bir ziddiyyət yoxdur. Bunu mənəhc olaraq əzbərləmək lazımdır. Bilmək lazımdır ki İslam dinində heç bir ziddiyyət yoxdur. Və ola da bilməz. Çünki bu seçilmiş, bəyənilmiş Allah tərəfindən Razi qalılmış bir dindir. Nəcür ki Allah Sübhana və Teala buyurur ki: "Əliyəumə əkməltuləkum dinəkum." Bu gün mən sizin dininizi kamil etdim. Yəni din olaraq İslamı seçdim, bəyəndim, razı qaldım. Ona görə Allahın razı qaldığı dində, seçdiyi dində heç bir ziddiyyət ola bilməz. Bu birinci məsələ. İkinci məsələ bilmək lazımdır ki, Bunu da mən həcc etməlidim ki, hər bir müsəlman Allah subhanə və təala fəillərində hikmət sahibidir. Təkrar edirəm, Allah subhanə və təala fəillərində hikmət sahibidir. Hər hansı bir fəili edirsə, orada minlərlə, milyonlarla hikmətlər var. Ola bilsin ki, o hikmətlərdən bəziləri bizə gəlib çatır, bəziləri daha çoxları nədir, qaranlıq qalır. Lakin yəqin olmaq lazımdır ki, burada hikmətlər var. 2-ci məsələ 3-cü məsələ, yəni ordakı illə odur ki, ordakı səbəb odur ki, nəzər ki Allah Sübhana və Teala ayənin sonunda xəbər verir. Allah Tala buyurur ki, biz bunu bu zuna etdik ki, sonradan möminlərin həyatında belə bir şey baş verərsə, onlar üçün heç bir işgəl olmasın, heç bir problem olmasın. Rahat şəkildə bu əməli icra etsinlər, yerinə yetirsinlər. Çünki oğul başqa şeydir, oğulluq başqa şeydir. Bu, yəni hər bir cəmahatda, hər bir qəymdə olduğu kimi, bizim qəymdə də bu cürdür. Bizdə də var əslində bu. Yəni bir nəfər kişi bir qadınla evlənir. <coughs> Həmin o qadının başqa bir kişidən oğlu oğlu olur. Buna oğulluq deyirlər, elə deyilmi? Yaxşı, üçüncü məsələ, üçüncü məsələni də qeyd etdik. Orda səbəb bu imiş. Yəni Allah Subhanahu ilə bu zuna etməkdə məqsəd budur ki, daha başqa hikmətləri də var. Sadəcə olaraq qısa ə qısadıram burda. Sonra 4-cü məsələ odur ki, ana məsələsi. <coughs> Hansı ki, o sual verən adam buyurur ki, necə olur ki, bir vaxtlar onun yoldaşı idi, sonradan da Allah bunu ana adlandırır. Yəni bir mənada Allah Sübhana deyir, peyğəmbərin zəvcələri möminlərin anasıdır. Bu necə ola bilər? Cavab olaraq deyirik ki, möminlərin anası deyəndə burada söhbət burada doğma anadan getmir. Nəsəb olaraq neseb anasından getmir söhbət. Yəni bir mənada səni 9 ay qarnında gəzdirdiyin ana kimi deyil. Yəni Allah subhanə və təala bu zünə deməklə məqsədi odur ki, onlara hörmət olunsun, onlara təzim olunsun, onların yeri bilinsin. Öldükdən sonra onlarla nigah etmək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm dünyasını dəyişdikdən sonra heç bir yoldaşı ilə başqa bir kişiyə qadağandır ki, onlarla evlənsin. Qadağandır ki, onlarla evlənsin, onlara təhn olunsun, onların haqqı tapdalansın. Bu cür nə şeylərə görə Allah Subhanahu va taala buyurur ki, peyğəmbərin zəvcələri peyğəmbərin zəvcələri ömürlərinin analarıdır. Məsələ budur. Məsələ budur. Yəni bir məna da doğma anasından söhbət getmir burada. Ola bilsin ki, bu sualı verən adam və ya hut bu ayətləri oxuyub belə başa düşüb ki, burada anasını deyir Allah Subhanahu va taala burada deyir ki, bir vaxtlar onun zəvcəsi idi. Söhbət bu cür nədir? Yəni burada ana dedikdə nəsəb anasından söhbət getmir. Və gedə də bilməz. Sonra 5-ci məsələ. 5-ci məsələ odur ki, ümiyyətlə çalışmaq lazımdır ki, hər hansı bir məsələ ilə rastlaşanda bunu kitaba və sünnətə ərz etmək. Kitaba və sünnətə çevirmək ki, bu məsələ nə könnədir. İnsanların əksəriyyəti Allah qorusun, söhbət bu sualın sahibindən getmir, ümiyyətlə ağlları ilə, yəni məsələləri çözmək istəyirlər. Ona görə də ağllarla çözülən məsələlərin fəsaddları çox şiddətli olur. Nəticə baxımından Çox fəsəd olar, Allah qorusun. Heç vaxt ağılı önə çəkmək lazım deyil. Çünki bir misal verim. Hər hansı bir məsələni anlamaq üçün, hər hansı bir məsələni anlamaq üçün, misal üçün bir misal verim. Niyə görə süb namazının niyə görə süb namazının rökət baxımından rökəti 2 rökətdir? Fərzlərdən danışıram. Zöhr namazının rökəti isə 4 rökət. Bunu ağl ilə fikirləşdik. Mənim ağlım sabahları Əhməd başqa bir ağıl ağılla başqa bir rəy söyləyəcək. Muhamməd başqa bir şey deyəcək, Zeyd başqa bir şey deyəcək. Anar başqa şey deyəcək, e, yəni Eyvaz başqa şey deyəcək. Ona görə hansı ağılla hökm verəcək? Ağıllar çoxdur, elə deyilmi? Hansı ağılla, hansı ağılın hökm verəcəyini bu məsələni tam başa düşmək üçün. Ona görə nədir? Biz görəndə ki, e, süb namazının rükət baxımından 2 rükət 2 rükətdir, zöhrdə 4 rükət. Elhamdülillah. Bunun hikmətləri var, bir az öncə dediyim kimi, yüzlərlə, minlərlə Allah belə Sübhana və Teala. Biz isə bilmirik. Biz deyirik ki, nədir? Möminlərin üzərinə düşən odur ki, desinlər ki, səmi'nə və ata'nə, eşitdik və iman etdik, eşitdik və itaat etdik. Hə ona görə ağl məsələsini kənara qoymalıyıq. Yəni ağl yaxşıdır. Bir mənada ağlın məmduh olan tərəfi var, məzmum olan tərəfi var. Yəni bir mənada təriflənən tərəfi də var, tərəfə layiq olan tərəfi də var. Məzəmmət olan tərəfi də var. Tərəfə layiq olan tərəf hansıdır? Ağılın. O ağıl ki, nədir? Kitaba, sünnətə uyğun gəlir. Kitaba, sünnətə uyğun gələn ağıl, yəni bir mənada kitab, sünnət nə deyirsə, onu dərk eləyir, fəhm eləyir, düşünür baxdı. Məzəmmət olan ağıldır ki, kitabın, sünnətin dediklərini qəbul etmək istəmir. Bu müsbət, Allah qorusun. Bu müsbət. Ocaq Allahdan diləyirəm ki, Allah Subhanahu taala eşidtiklərimizi bizim üçün faydalı etsin. Ona görə sonda Bir məsələni də deyim ki, <coughs> hər hansı bir belə məs məsələlər olanda bunu mütləq və mütləq nə etmək lazımdır? Elməhlinə ərz etmək lazımdır bu məsələləri. Nəinki bu məsələləri, bu məsələni, digər məsələləri də. Çünki Allah Sübhana və Teala kitabında buyurur ki, "Fesəlu əhlə zikri in kuntum la lə ta'lamun." Bilmədiklərinizi bilənlərdən soruşun. Bilənlərdən soruşun, elməhlindən soruşun. Və Allah Sübhana və Teala bizi ixtlaslı etsin sözlərimizdə və əməllərimizdə. حق يمزح حق يمزح حق يمزح سبحانه وتعالى سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك واتوب إليك